Heç bir ölkə, heç bir insan, hətta ən təcrübəli sürücü belə yol nəqliyyat hadisələrindən sığortalanmayıb. Lakin sürücüləri daha məsuliyyətli olmağa çağırmaq, ölkədə sürücülük mədəniyyətini formalaşdırmaq və qanunun tələblərinə riayət etməyin ilk növbədə sürücülərin özü üçün faydalı olduğuna inandırmaqla bu qəzaları nəzarət altına almaq mümkündür. Bakı Şəhər Dövlət Yol Polisinin bölmə rəisi Vaqif Əsədovla apardığımız söhbət zamanı müəyyən etdik ki, ötən il paytaxt Bakıda 1102 yol nəqliyyat hadisəsi baş verib. Hadisələr zamanı 334 nəfər dünyasını dəyişib. 1108 nəfər isə müxtəlif dərəcəli xəsarət alıb. Hadisələrin qeydə alınmasına başlıca səbəb sürücülər və yaxud hərəkət iştirakçıları tərəfindən yol hərəkət qaydalarının pozulmasıdır. Təcrübə göstərir ki, yol nəqliyyat hadisələrinin çoxu avtomobillərin texniki cəhətdən nasaz olmasından baş verir. Bu da ondan irəli gəlir ki, sürücülər vaxtı-vaxtında avtomobillərin texniki baxışdan keçirmirlər. Əfsuslar ki, qərb ölkələrindən fərqli olaraq, Azərbaycanda sürücülər avtomobilin texniki durumunun hansı vəziyyətdə olması ilə maraqlanmır. Bunu ikinci dərəcəli məsələ hesab edirlər. Avtomobil təmirçisi Elxan Rəhmanov deyir ki, avtomobilə əyləşən hər bir şəxsin mənzil başına sağ-salamat çatması ilk növbədə avtomobilin texniki sağlığından asılıdır. Yol qəzalarına səbəblər vaxtında maşınların texniki baxışdan keçirilməməsi, vaxtında baxılmaması, yəni hər bir şeyi ötəri olaraq keçər, apararam, göstərərəm. Bununla bağlı görürsən gəlib böyük bir səbəbə baş gələ bilər. İdarə olunan nəqliyyat vasitəsinin nəinki işinləri tələblərə uyğun, eləcə də texniki göstəricilər digər şərtlərə uyğun olmalıdır ki, yol hərəkətində hər hansı bir problem yaranarsa, bu problemi vaxtında qaldıra bilsin. Bəzən sürücülər belə hesab edirlər ki, avtomobil dövlət baxışından keçdikdən sonra onu bir il ərzində problemsiz istismar etmək olar. Lakin vətəndaşlar unudur ki, hər bir avtomobilin texniki istismar vəziyyəti onun texniki baxışdan hansı tarixdə keçməsindən deyil, avtomobilin istismar vəziyyətindən asılıdır. Bir dəfə başıma gəlib, şaravoy çıxıb və maşının istiqamətini dəyişib, yaxşı ki, Allah özümə baxıb ki, bir hadisə törənməyib. Və nədən irəli gəlib o? O, vaxtında təmirə maşını yoxlatmadığımdan irəli gəlib. Mən özüm bir dəfə yoxlamadım vaxtı-vaxtında. O səbəbdən də tiaqa qırılmışdı və yüksək sürətlə getdiyim yerdə ağaca sırpıldı. Çox təsadüf nəticəsində salamat qaldım, ancaq bundan sonra hər zaman vaxtı-vaxtında avtomobili ustalara göstərib texniki baxışdan keçirdim. Elxan Rəhmanov deyir ki, hər bir avtomobilin ən azı 2-3 aydan bir müayinədən keçirilməsi vacibdir. Motora bir şey olarsa, bu yolun bir kənarına çəkib saxlaya bilərik bunu. Amma fırlantıda və yaxud xadavo hissələrində bir şey qırılarsa bunu yığıb-yığışdırmaq mümkün olmur. O vaxta qədər iş işdən keçə bilir, görürsən qəza baş verə bilir. Ekspertlərin fikrincə qəzalara yol açan səbəblərdən biri də sürücülərin səriştəsizliyidir. Normalda hər bir sürücü qəfil maniyələrin dəf edilməsi, çətin məqamda ani və doğru qərarlar vermək bacarığına malik olmalıdır. Bu bacarıqlar hər şeydən əvvəl avtomobili idarə edən şəxsin təhlükəsizliyi üçün lazımdır. Təəssüf ki, ölkədə təcrübəli sürücülərin sayının az olması nəticədə qəzaların meydana çıxmasına şərait yaradır. Bir sözlə, qəzaların qarşısını almaq üçün aidiyyatı qurumlar da, vətəndaş da üzərinə düşən öhdəlikləri vicdanla yerinə yetirməli, sürücülər idarə etdikləri avtomobilin, özlərinin də, ətraflarındakı digər insanların da qatilinə çevrilə biləcəyi həqiqətini göz ardı etməməlidir. Anar Şükürov, Zaur Seyidov, Lider TV.